İyulun 10-da Gəncədə bir qrup radikal şəxsin şəhərin baş meydanında sayışı köbut şəkildə pozmağa cəhd edərkən həlak olan iki polis zabiti ilə yanaşı Gəncə şəhər baş polis idarəsinin postpatrul taborunun qərərgah rəisi Samir Bayramov da xəsarət alıb. Hazırda Gəncə şəhər təcili tibbi yardım xəstəxanasının travmatologiya şöbəsində müalicəsini davam etdirən polis baş leytenantının vəziyyəti normaldır. Bu ayaq sağ ayağımın bud nahiyəsindən yəni zərbəni aldım, düzdür. Özümü müdafiə eləyərək, yəni xəncər məni buradan tutdu, yəni üzərimə tutulmuşdu, bədən nahiyəmə istiqamətlənmişdi, yəni sadəcə olaraq özümü qorudum, yəni qorudum ki, zərbə yağımdan tutdu. Çünki ən birinci kütlə başlayan kimi biz 3 nəfər xəsarət aldıq və bizi çıxartdılar meydandan. Və vətəndaşlar da var idi, polislər də var idi ki, hansı ki bizlərə köməklik eləyirdilər və bizi çıxartdılar, ondan sonra mən rahatıq. Hastanede.